Yeni gündə xoş gördük sizlərin hər birinizi. Dəyərli dostlar, sizlərə bu günlər mən bir söz var, deyirlər, düşmə qiymətə. Baxın, əsl düşmə qiymətə mən sizlərə bal kimi şirin, səliqəli, 4-cü mərtəbədə, hündür mərtəbəli binanın 4-cü mərtəbəsindən söhbət gedir. Yaşayışlı bir binada sizlərə 3 otağa düzəlmə ideal bir mənzil təqdim edirəm. Yəni al köç yaşa da, rahatlıqla yaşa. Bura həmin mətbəx hissəsidir. Baxın, mətbəx mebeli, qaz peçi, aspiratoru, umvalniki, kuxna mebeli hamısı ev sahibi tərəfindən quraşdırılıb. Səliqəli, belə bir gözəl ölçüsü malik olan geniş mətbəx hissəsidir. Bura kombi yeridir, eyvan hissəsidir. Həm kombisi, həm də istipolun xəttləri hamısı oradadır. Geniş eyvan hissəsinə məxsusdur. 18 mərtəbəli binanın 4-cü mərtəbəsində gözəl mənzilimizi sizlərə təqdim edirəm. Bura bizim evin giriş hissəsi. Giriş qapıdan daxil olarkən qranit qarşılayır. Sağ istiqamətində artıq evdə veşləri yığmaq üçün böyük bir depo alanı üçün yer ayrılıb. Səliqəli belə bir gözəl evlərə sahib olmaq üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Həm həyət evi, həm bina evlərimiz satışdadır dəyərli dostlar. Bura ümumi sanitar qovşağıdır, bura böyük yataq otağıdır. Qonaq otağının da içərisindən yataq otağımızın birinə keçiddir. Gəlin təqdim eləyək əvvəla birinci bu otağımızı. Baxın, belə bir qapılar quraşdırılıb. Şəxsi özü üçün təmir olunmuş mənzildir dəyərli dostlar. Qiymət açıqlanacaq, videonun sonuna qədər izləyin zəhmət olmasa. Baxın, geniş ölçüyə malik olan belə bir gözəl, səliqəli yataq otağı. Qiymət həqiqətən də baldır da, ideal bir mənzildir. Kombi xətlərin yerinə qədər quraşdırılıb. Hazır al köç yaşa, heç bir xərc tələb etmədən. Mənzilimiz ümumilikdə 3 otağa düzəlmə, səliqəli təmirli. Burada yerləşir ümumi sanitar qovşağı, aksesuarlar, tuju, untacı, moydadırı, hər bir şəraiti ev sahibi tərəfindən quraşdırılıb. Növbəti 3-cü otağı təqdim edeyim sizə, həm də qiymət açıqlayım. Qiymətimiz, dəyərli dostlar, dəyərli müştərilər, 82 min manat təşkil eləyir. Real alıcı gözəl endirim olunacaq. Bizimlə əlaqə saxlayıb, gəlib bu evə rahatlıqla baxıb, bu evə sahib ola bilərsiniz. Bu ev xoşunuza gəlməsə, başqa evlərimiz var satışda. Müraciət eləyin, köməklik göstərək sizlərə. Görürsünüz, belə bir səliqəli, əla təmir olunmuş yataq otağımızdır. Bina yaşayışlı binadır. Dəyərli dostlar, vaxtınızı bizə ayırıb izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Digər videolarda görüşənədək.